Salam hörmətli izləyicilərim. Bugün sizə bir dənə papağın toxunuşunu göstərəcəm. Milçə ilə. Belə bir milçə ilə toxuyacağam. Burada 100 dənə zəncir götürdüm. İndi bunun bu başını buradan birləşdiririk. Bir ilmə götürürük. Üstünə alırıq birin. Yanındakı ilmədən, yanındakı yerdən keçirdirik. 2 dəfəyə. Yenə belə aldıq. Yanından. Bir dəfə çıxardıq. Bir də ikinci dəfə. Yenə yanından bir dəfə çıxardıq, ikinci dəfə yenə götürdük, yenə belə bunu axıra qədər belə toxuyuruq. Belə forma alınır. Bu formada bunu axıra qədər toxuyuruq. Yenə alırıq üstünə yanından. Yanından çıxardırıq. Aldıq buradan. Çıxardıq. 2 dəfəyə çıxardırıq bunu. Sıranı axıra qədər toxudum. Belə. Bu fasonda alındı. İndi ikinci sıranı bunu götürdük. Buradan içəri üzdən götürdük. 2 dəfə yenə çıxardıq. Yenə götürdük. İndi o bir üzdən arxa tərəfdən. Çıxardıq 2 dəfə. Yenə götürdük. İndi yenə qabaqdan. Çıxardıq. Bu boşluqlardan, aralardan. Yenə çıxardıq. İkinci dəfə, 2 dəfə çıxarırıq. Yenə götürdük. İndi ön hissədən. İki dəfə. Bu papağın rezinka hissəsi alınır. Arxa tərəfdən. Birin arxadan, birində qabaqdan. Belə rezinka hissəsi alınır. Yenə götürdüyü arxa tərəfdən. O toxuduğumuz sıraların arasından götürür. Aldı.
Axırda yenə bir də göstərim bunları. Belə götürdük. Yenə göstərim ki, qoy. Yaxşı başa düşəsiz deyə. Çıxartdıq. İki dənədən də yenə bir dənə. Yenə bir dənə. İki dəfə toxuyuruq. Yenə götürdük. İndi arxa tərəfdən. Çıxardıq. İkinci iki dəfə. Yenə götürdük. İndi buradan. Bir dəfə qabaqdan, bir dəfə də arxadan. Götürdük. İndi arxa tərəfdən. Bir. İki dəfə toxuyuruq. İki. Yenə götürdük. Götürdük. Arxadan. Bir, iki dəfə götürdük. İndi də buradan. İndi axırıncı ilmədən keçirdik. Buradan belə bağlayırıq. Bir rezinka alınır. İndi ikinci sıranı qurtardıq. İndi üçüncü sıra. Üçüncü sıranı indi ilmələr bilinir buradan. Öndən olanı götürdüm. Bu öndən olanı elə buradan qabaqdan yenə iki dəfə yenə götürdük. Bu arxadan olan da görünür belə. Arxadan olanı da arxadan götürürük. Çıxardıq. Yenə qabaqdan. İndi sonra arxadan. Arxadan da bilinir. Yenə də qabaqdan. Sonra arxadan. Yenə. Rezinka formasında alınır. Bunu bu qədər toxudum. Bunu neçə sıra istəsəz artıra bilərsiniz. Rezinkasını nə qalınlıqda istəsəz o qədər də artıra bilərsiniz. İndi mən bu qədər toxudum. Bir iki cərgədə toxuyacağam yenə. Sonra papağın yuxarı hissəsini toxuyanda onu da sizə göstərəcəm. Bu bunun rezinka hissəsidir. Sağ olun. Gələn videomda görüşənə qədər.